Değerli izleyiciler, bugün ben Gəncə şəhərindəyəm və Gəncə şəhərində sizə yeni bir təqdimat etmək istəyirəm. Bura Gəncə şəhərində Yeni Gəncə qəsəbəsi deyilən bir ərazidir. Böyük bir yaşayış masividir. Əsas yolun üstündə tikilmiş, yeni tikili bir obyektdir. Obyektin sahəsi 400 kvadrat metrdir. Daxildən hündürlüyü 6 metrədir. Obyekt 21 metre yol boyu yıkma şişelerden ibaret. Daxil olarak içeri, ben size obyektin içerisinde tanış edeyim. Bura obyektin demeli içerisidir. İçeri dediğim kimi hündürlüğü 6 metre, tavanın hündürlüğü 6 metredir. Demeli obyekti 2 mertebeye bölme imkanı var. Obyekt gördüğünüz kimi təmirsizdir, lakin obyektin sahibi obyekti müştərinin zövqünə və istəyinə uyğun təmir edib təhvil verəcəkdir. Obyekt təbii ki, market kimi, avtosalon kimi, digər məişət əşyalarının satışın təşkili üçün və yaxud da kəsə bir restoran, kafe üçün yararlıdır. Qabaqcadan deyim ki, binaya obyektin binasına qaz xətti çəkilib, su xətti çəkilib, ışıq xətti çəkilib. Hər bir şey var. Bura deməli sanitar qovşağı kimi nəzərdə tutulub obyektin. Bura da mətbəx kimi. Burada obyektin daxili görünüşüdür. Çox əlverişli bir yerdə yerləşir. Geniş, hündür bir sahəsi var. Hər növ xidmətə də uyğun istifadə edir. Buradan biz çıxırıq obyektin arxa hissəsinə. Geniş bir ərazi. Avtoparking, maşınları saxlamaq üçün yer. Bu darvazadan da gələcəkdə indi hansı xidmət növü olsa, yəni malların qəbulu daxil, oradan daxil olması üçün əlbəttədir. Obyekt çox geniş, böyük, nəzərdə tutulub tikilib. Buradan da biz çıxırıq yenə təzdən yandan görmüşə, baxırıq obyektin bu yandan görmüşüdür və əsas yolun üstünə çıxırıq. Deməli, dəyəri izləyicilər, 400 kvadrat metr, 6 metr hündürlüyündə 21 metrə əsas yola baxır. Bu da əsas yoldur. Gəncə şəhərində yaşayanlar buranı tanıyır. Bəlkə belə böyük yaşayışmasın. Maraqlananlar büyüsünə müraciət edəsinlər. İcarə haqqı 2800 manat deyilir.